İbiz sizi imtahan edəcək. Biraz qorxu ilə, biraz acdığı ilə, biraz maluzun azlığı ilə, biraz canuzun olan xətərlərlə, xəstəliklərlə, biraz məhsulların kasatdığı ilə imtahanı çəkəcək. Bütün bunları deyəndən sonra axırda deyir ki, "Va beş kiri sabirin. Səbr eləyənlərə müjdədir." Yəni hadisələr yox, reaksiya əhəmiyyətlidir. Hadisəyə hansı reaksiyanı verirsən, o əhəmiyyətlidir. Hadisəni necə qarşılayırsan bu önəmlidir. Hadisənin qabında səndə səbir yaranır ha. O səbri baha qiymət alırlar. Səbir acizlik deyil ha. Səbri acizliklə deyil, səbir qudretdir. Səbir hadisələrin qabağında acizana zəlil olmaq deyil. Səbir müqavimət göstərib nəticəyə görə qanı olmaqdır. Nəticəyə görə səbirli adamlar sarsılmazdır. Əksinə səbirsizlər azdır. Səbr belə bir xüsusiyyətdir. İnsan səbrlə pillə pillə uzalır Allah tərəf. Cənnətə gedənləri qarşılayanda nə deyirlər? Salamun aleykum bi ma səbərtum. Salam olsun sizə səbr etdiyinizə görə. Fə ne'mə uqbatdar. Axirat evinə gözəl yerdir. Yəni sizi bu gözəl evə gətirən sizin səbiriniz oldu. Səbrlə bura gəldiniz, çıxdınız.